İranla müharibə heç vaxtı nə bəşəriyyətə, nə regiona heç bir xeyir verə bilməz, əksinə olduqca böyük fəsadlara gətirib çıxara bilər. Məsələn, İrana münasibətdə Qərb bir şeyi nəzərə almalıdır. İranla, məsələn, Liviyanın və yaxud deməli İraqın və yaxud hətta başqa ölkələrin də fərqi böyükdür. Çünki o ölkələrdə hakimiyyətlər dövlət çevrilişi nəticəsində peyda olublar. Amma İrandakı böyük inqilab olubdur, xalq inqilabı olubdur, İslam inqilabı olubdur. İranın hakimiyyəti xalq tərəfindən bəyənilib, seçilib və dəstəklənir. Mən demişəm sözündə üstə dururam. 2001-ci ildə Güney Azərbaycanın müstəqil olduğunu görürüm.